Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ezamiye xərcləri ilə bağlı tariflər 5 ildir ki artırılmır. Nazirlər Kabinetinin 2018-ci ildə qəbul etdiyi ezamiye xərclərinin normaları haqqında qərara əsasən bir günlük norma Bakı şəhərində 90 manat, Gəncə, Sumqayıt və Naxçıvanda 70 manat, digər şəhər və rayonlarda isə 65 manat təyin olunub. Milli Məclisin İqtisadi Siyasət Sanayi və Sahibkarlıq Komitəsinin üzvü Millət Vəkili Vüqar Bayramov Xəzər Xəbərə bildirib ki, son illərdəki qiymət artımına nəzər saldıqda hazırki ezamiyyə xərcləri kifayət qədər aşağı hesab olunur. Millət Vəkilinin sözlərinə görə ezamiyyə ilə bağlı qaydaların yenilənməsinə və əlavələr edilməsinə ehtiyac var. Millət Vəkili bildirib ki, həm ölkə daxili, həm də xarici səfərlər üçün ezamiyyə xərclərinin artırılması məsələsi yenidən Milli Məclisdə də gündəmə gətiriləcək.